Putin Paşinyanla telefonda Qarabağı və sərhəddə baş verənləri müzakirə edib. Əsas sual Putini gecə yarısı Paşinyanla təmas qurmağa vadar edən nədir? Rusiya prezidentinin Gorus-Qafan yolunun açılmasından sonra erməni başnazirə zəng etməsi mümkün versiyanı önə çıxarır. Rusların vasitəçiliyi ilə iki gün davam edən danışıqlarda Bakının irəli sürdüyü tələblər bilinəndən böyükdür. Danışıqların iki nəticəsinin olduğu haqda məlumatlar var. Azərbaycan yolda keçid məntəqəsi qurur. Ermənistan yolun 21 kilometrliyi eləcə də Çayzəmi və Eyvazlı kəndlərini Azərbaycan ərazisi olaraq tanıyır. İlkin nəticə Bakı ilə yanaşı Moskvanı da qane edir. Çünki problem həllini tapdı, xüsusilə rusların vasitəçiliyi ilə və Putinin bir keçid məntəqəsinə görə gecə yarısı Moskva vaxtı ilə saat 23:45-də Paşinyana zəng etməsi heç də inandırıcı deyil. Görünür, Bakı iki gün davam edən danışıqlarda ilkin nəticənin əldə edilməsi ilə yanaşı digər tələbləri ilə bağlı vədlər aldığı üçün bloklamanı aradan qaldırıb. 1. Sərhədlərin delimitasiyası və demarkasiyası prosesinin sürətlənməsi. 2. Üçtərəfli razılaşmaların bütün bəndlərinin icrasının sürətlənməsi. Bura Zəngəzur dəhlizində işin başlanması ilə yanaşı, son günlər Bakının israrla gündəmə gətirdiyi erməni qoşunlarının Qarabağdan çıxarılması da daxildir. Putin-Paşinyan təması bununla bağlı ola bilər və Moskvanın son günlər Bakının aldığı siqnallardan narahat olduğunu deyə bilərik. Rusiya sülh məramlarına prezident səviyyəsində açıq etirazın bildirilməsi. Əliyevin əvvəlkindən fərqli olaraq Rusiyanı Azərbaycanın tərəfdaşı yox, qonşusu adlandırması, Laçın dəhlizi boyunca vizual nəzarətin gücləndirilməsi, Qarabağda antiterror əməliyyatı ilə bağlı mesajların verilməsi, Müdafiə Nazirliyi ermənilərin qanunsuz postlarının istiqamətlərinə işarə vurmuşdu və nəhayət Qafan-Gorus yolunun bağlanması. Bakı bununla Rusiyaya da ata biləcəyi addımları əməli şəkildə göstərdi. Moskva anlayır ki, Bakının istəkləri yönündə prosesi sürətləndirməsə vəziyyət nəzarətdən çıxa bilər və bu həm də Rusiyanın vasitəçilik missiyasını riskə atır, həm də Azərbaycanı ondan uzaqlaşdırır. Putin, Paşinyanın ardınca Əliyevlə də təmasa keçəcəyi gözlənilir.